ulduzlara uçan kuşa dönəydim. Ay da yollarıma nur əliyəydi. Məğrur yerişinlə qoşa dönəydin, sənə yer üzündə yer eləyəydim. Dinlə kədərimin pıçıltısını, mən yaxşı bilirəm ayrılıq nədir. Küləklər könlümün qışqırtısını, kaş ki, kaş ki kainata yaya biləydi. Könüllər yaşadır gür nəfəsini, sənsiz hər bir anın öz qüssəsi var. Müqəddəs səsinin xatirəsini anlada bilərmi çağlayan çaylar? Bulut karvanına qoşulaq yenə, gəzim asimanı hardasan görüm. Çatıb ucalığa yetişim sənə, əlimi əlindən yapışan görüm. Acı göz yaşımı sel elə gəlsin, ey yağış, soyumur dərdimin odu. Qüssədən qocalan ay dilə gəlsin, söyləsin, söyləsin ruhunun haradı yurdu. Dağ idin, dağ idin çiğnimi dağlara verdim. Dağların dərdini çəksə dağ çəkər. Sənə məhəbbətim dağlar qədərdir. Yerini dağlardan soruşum bəlkə. Bəlkə çinarlarla baş başa verim. Görən qovuşar mı boyun boyuna? Gərək sənə yetə bu qəmli şehrim. Gərək sənə yetə, haqqım var buna. Nurunu gözümdə saxlayım necə? Möcüzə yaratmaq gəlmir əlimdən. Parçalan, parçalan ey zülmət, çəkil ey gecə. Günəşə qovuşmaq istəyirəm mən, günəşə qovuşmaq istəyirəm mən.